Gemin varından ey dilber, könül kaynar, içim yanar. Bu rencü möhneti gör ki, gemi içinde çeker könlüm. Vüsalından beni ayrı kerem kıl, kıyma lütfeyle. Ki veslinle müdam olmak diler, şam-ı seher könlüm. Ben gedirem ora! Gel ara könlümün için, gör ey can ki ferahından, ne acı qüsseler uldar, ne ağular içer könlüm. Bırak! Bırak beni! Bırak! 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 Sakit ol. İndi gedərik. Otur dincəl. Vəsiyyətnamə? İmkan tapsanız məni dəfn edin. Qəbrimin üstünə heç nə yazmayın. Amma nişanə qoyun ki, itməsin. Kitaplarımı daş çitlərdə qəbrə qoyun. Elmimiz gələcək nəsillərə çatsın. Fatimə ona ərə getsin. Demək, buna görə gizlədirdim vəsiyyəti. Sən çoxdan qəlbimdəsən mənim. Atam bilirdi hər şey. Ancaq indi ürəyimdə heç nə yoxdur. Fəzildən başqa heç nə. Keçmək mümkün deyil. Təğyir libas olun.